Cənab prezident, 29 ildən sonra Şuşada Azərbaycan Respublikasının prezidentinə sual verməyi bəxtəvərini bizə nəsib elədiyinizə görə sizə təşəkkürümü bildirirəm və nəzərə alaq ki, Milli Mətbuat günüdür sabah, bu bizim hamımızın bayramıdır və bu bayramı iki qat möhtəşəm elədiyinizə görə dövlət başçısı olaraq, Müzəffər Ali Başkomandan olaraq bütün mediamızın adından minnətdarlığımı qəbul etməyinizi xahiş edirəm. Sualım sizin əlinizin işarəsi ilə bağlıdır. Bu belə də olur. Əl uzadırsınız və belə də olur dəmir yumruq. Bu bəyanatı biz Şuşada çox eşitmişik və hər dəfə də bu bəyanatın real əksədasını, təsirini görmüşük. Sualım bugün Şuşada biraz da yüzü aşağıdır. Xankəndi tərəfədir. Bilirsiniz ki, separatçı qüvvələrin tör töküntüləri orada müəyyən hadisələr törədirlər, dezinformasiyalara məşğuldurlar, güya ki, Azərbaycan kimlərisə, neylərisə blokadada saxlayır, baxmayaraq ki, bu yaxınlarda mən Laçın yolunda Mirçayının vaxtının su buraxılışını hazırladım və orada da hər şeyi gördülər. Ki, qırmızı xaç maşınları necə gəlib keçir oradan, insanlara münasibət nə qədər yılıqdır, mülayimdir, bunlar öz yerində. Dördüncü sənayiyyə inqilabı dövründə yeni medianın qarşısında duran vəzifələr sırasında. Məhz bu tipli dezinformasiyaların mübarizədən ötürü bizdən nə tələb edirsiniz siz? Çünki siz bizi qələbəyə gətirmişsiniz, bizim media mübarizəmizdə də, bizim önümüzdə siz oldunuz və Azərbaycanın informasiya blokadasının yarılmasında əsas açar-açar siz oldunuz, biz sizin ardınızca getdik. Ona görə də sizdən bu məsələdə tövsiyə istəyirəm. Təşəkkür edirəm. Sağ olun. Mən hesab edirəm ki, bugün Azərbaycan mediası bu istiqamətdə çox böyük işlər görür. Təbii ki, ümumi istiqamət onsuz da bəlli idi. Biz hamımız tutduğu vəzifədən asılı olmayaraq işğal dövründə hər bir vətənpərvər azərbaycanlı bir məqsədə doğru yorulmadan gedirdi. Və mən öz çıxışlarımda dəfələrlə işğal dövründə deyirdim ki, o gün gələcək, azadlıq günü gələcək, hər birimiz bu günü hər an yaxınlaşdırmalıyıq və yaxınlaşdırırdıq və yaxınlaşdırdıq. Bu bizim ümumi xalq qələbəmizdir. Yəni, Azərbaycan xalqı bu qələbəyə layiq idi. Təbii ki, beynəlxalq hüququn bərpası, ərazi bütövlüyümüzün bərpası, bütün bunlar fundamental hüquqlardır və biz bu hüququ döyüş meydanında qazandıq, qan tökərək, şəhidlər verərək. Amma eyni zamanda Azərbaycan mediasının bu sahədəki fəaliyyəti o cümlədən ona görə qiymətlidir ki, dünya ictimaiyyətinə təkcə beynəlxalq hüquq prizmasından yox, ümumi insani prizmasından bizim üzləşdiyimiz problemi çatdırmaq üçün bizim birinci vasitəmiz media olmuşdur. Ona görə mənim media nümayəndələri ilə əvvəlki dövrlərdə, yəni işğal dövründə görüşlər əsnasında hər zaman bunu qeyd edirdim və qeyd edirdim ki, biz daha çox beynəlxalq auditoriyaya çıxmalıyıq. Siz də yəqin ki, razılaşarsınız ki, əvvəlki dövrdə daha çox biz deyirdik, biz deyişirdik. Sanki biz özümüzə nəyisə sübut etməyə çalışırdıq. Bu vacib idi. Vacib idi məsələni gündəlikdə saxlamaq üçün, gənc nəsili vətənpərvəri ruhunda tərbiyə etmək üçün və Şuşanı və bütün digər azad edilmiş, o vaxt işğal altında olan torpaqları azad edən məhz o oğullar idi ki, onların mütləq əksəriyyəti heç vaxt nə Şuşanı, nə Ağdamı, nə başqa işğal altında olan torpağı görməyiblər. Yəni, evlərdəki tərbiyə, məktəblərdəki tərbiyə və media tərəfindən bu məsələnin daim gündəlikdə saxlanması bax, daxili birliyi böyük dərəcədə möhkəmləndirdi. Təbii ki, dövlət siyasəti başda olmaq şərti ilə. Ancaq sonraki mərhələdə daha çox beynəlxalq auditoriya biz çıxış etməyə başladıq. Yəni, bu imkanlar da bizdə yarandı və müxtəlif dillərdə bizim bir çox media resurslarımızın nəşrləri də, internet saytları da, digər elektron vasitələri də mövcuddur. Bugün isə biz yenə də öz həqiqətlərimizi sübut etməyə məhkumuq. Çünki bizə qarşı bugün yenə də kampaniya davam edir. Bizim qələbəmizi həzm edə bilməyən, bizim uğurlarımıza qısqançlıqla yanaşan
bize karşı açık informasiya savaşına çıkanlara karşı biz tutarlı real argümentlerle cevap vermeliyiz ve veririk. Ve məhz bunun neticesidir ki, bugün bütün bu iftiralara, böhtanlara, yalanlara bakmayarak Azerbaycan sözü, Azerbaycan halkının, devletinin haklı sesi eşidilir. Ve bunun esas aleti bizim medya resurslarımızdır. Ona göre cemiyette mövcud olan hemreylik ve birlik bak, bu üstünlüğü bize temin edir. O ki kaldı tövsiyelere, sözün düzü, ben bundan bir kadar uzağam. Çünkü Azerbaycan medyasının müstəqilliyi bizim cemiyetimizin inkişafı için başlıca şartlardan biridir. Bu bir. İkincisi, siz özünüz her şeyi yaxşı bilirsiniz. Ve ben çok şadam ki, bizim medyamızda gedən sağlamlaşma prosesi uğurla gedir. Ve halkın maraqlarına zid, devlet maraqlarına zərbə vura biləcək yazılar artık çox nadir hallarda üzə çıxır. Yani bu yenə də media nümayəndələrinin məsuliyyətindən xəbər verən amildir. Ona görə media nümayəndələrinə mənim tövsiyem ancaq belə də davam edin.